Mezar Kebir kitabından qoy mənbəni deyim mövzunu bitiririk. Deməli 246-da buyurur: Ziyaret Leylətül Qədr və Yomil Aydin. Qədir gecəsində və iki bayram gecəsində nə edə bilərsən? İmam Hüseyn əleyhissalamı ziyarətin, bu ziyarətnamə gətir, təmiz paltarı geyi filan elə, filan elə, filan elə və bu ziyarətnaməni oxu. Və hədisin sənədi nədir? Yoxdur, mürsəldir.